Ermənistanın baş nazirinin xanımı Anna Akopyan erməni qadınlarını 8 Mart bayramı münasibətilə təbrik edib. Lakin onun bu təbriki ermənilərdə nifrət və qəzəb yaradıb. Belə ki, Anna Akopyanın təbrikində deyilir: "Mən həyatımda heç vaxt xoşbəxt erməni qadını görməmişəm. Bizə əsrlər boyu öyrədilib ki, xoşbəxtlik fahişələrin taleyidir." Bununla da erməni sosial şəbəkə istifadəçiləri Akopyanı söz atəşinə tutublar. Erməni vəkil Avetik İşxanyan onun təbrikinə belə münasibət bildirib: "Saxta təbriklər. Baş nazirin Lady Magmes sindromlu arvadının 8 Mart təbrikində belə bir dahi fikir söyləməsi mənim diqqətimi çəkdi. Bizə üstü örtülü şəkildə öyrədilib ki, xoşbəxtlik əxlaqsız insanlar üçündür. Hər halda bu dahi fikri ilk dəfədir ki, mən eşidirəm. Mən çoxlu xoşbəxt erməni qadınları görmüşəm və onlarla ünsiyyətdə də olmuşam. Ancaq 2020-ci ilə qədər, yəni 44 günlük müharibəyə qədər, 2020-ci ildən sonra nəinki erməni qadını, hətta erməni kişisini də xoşbəxt görmürəm. Demək olar ki, 2018-ci ildən sonra, xüsusən də 2020-ci ildən sonra xoşbəxtlik əsl fahişələrin monopoliyasına çevrilib. Düşünürəm ki, o xoşbəxt insanların kim olduğu hər kəsə aydındır. 8 Mart münasibətilə 10 minlərlə erməni qadını bədbəxt edən baş nazirin vəfasız arvadı isə həyasızcasına onları təbrik edir. Bir nömrəli satqının sözünü gözləyən satqın baş nazirin sadiq tutuquşusu yazıq pseudo prezident də qadınlara təbrik göndərib" deyə İşxanyan sözlərinə yekun vurub.